iki istiqamət ətrafında istəyərdi elə müzakirəmiz aparaq. İlkin olaraq dünən elə Səhiyyə Komitəsinin rəhbəri Əhliman müəllim çox maraqlı həkim çatışmazlığı ilə bağlı onun ciddi problemi olduğunu qeyd elədi və işə qəbulla bağlı yeni mexanizm kökündən dəyişiləcək. Söhbət hansı mexanizmdən gedir? Biz əvvəlki səhiyyə sisteminə diqqət yetirsək, daha çox dövlətçi yanaşmanın və Semaşka modelinin tətbiqini müşahidə edirdik. Burada həkim bir dövlət məmuru baxışıyla istər işə qəbulu, istər iş fəaliyyəti bu istiqamətdə dəyərləndirildi. Amma artıq biz icbari tibbi sığortanın tətbiqi ilə tibbi xidmətlərin sifariş verilməsi dövlət tərəfindən və həmin sifarişin müvafiq agentlik, müvafiq publik hüquqi şəxslərinin icrasının yeni bir mexanizmi ilə qarşılayır. Bütün dünya bu sistemlə, dünyanın əksər ölkələri bu sistemlə çalışır. Yəni, bunu bir qədər tibb sahəsindən kənarlaşaraq bir fəlsəfi şəkildə yanaşsaq, sifariş vaxtında icra olunmalıdır, keyfiyyətli icra olunmalıdır və doğru düzgün yerinə yetirilməlidir. Bunu yerinə yetirməkdən ötürü mütəxəssislər, yetişmiş mütəxəssislər və kifayət qədər sayda olmalıdır. Biz, mən hər dəfələrlə qeyd etmişəm, bir həkim 25 xəstəyə baxdıqdan sonra, bu tutaq ki, icbari tibbi sığortanın standartıdır. 26-cı xəstəyə baxdıqda icbari tibbi sığortanın artıq o müəyyənləşmiş limiti keçilir. Və burada bir sual meydana çıxır. O zaman vətəndaş məmnuniyyəti və vətəndaşa xidmətlə o müddət arasındakı fərq bundan ibarət ki, yəni aşırı yüklənmə xidmətin keyfiyyətini aşağı salır. Ona görə də tibb mütəxəssislərlə təminat çox önəmlidir. Bu təminatı həyata keçirməkdən ötürü çevik qərarlar. Əvvəlki mərkəzləşmiş qaydada vakansiya verilməlidir, o vakansiyanı gözləməlidir. Həkim o vakansiya üçün işə qəbul imtahanı verir, o işə qəbul imtahanı araşdırılır, o uzadılır. Burada həm dediyimiz kimi korrupsiya hallarına yol açıla bilir, ləngimələrə yol verilir və vətəndaş gözləməlidir ki, bu prosedur nə zaman bitəcək, bu prosedurda qərar qəbul edən orqanlar nə qədər bunu çevik qəbul, amma çevik qərarlar qəbul edəcək. Amma indiki mexanizmdə tibb müəssisəsinin, məsələn, publik hüquqi şəxs, regionda yerləşmiş publik hüquqi şəxs tibb müəssisəsi, hansı ki təbibə və icbari tibbi sığorta agentliyinə tabidir, o çevik qərarları yaratdığı komissiya vasitəsilə qısa müddət ərzində, 2-3 gün ərzində bu qərarı verir. Və, bu zaman bəs korrupsiya yol açılmır mı? Çünki bu da aktual məsələdir. Bugün işə qəbul məsələsi cəmiyyətdə kifayət qədər müzakirə olunan məqamdır ki, yəni həkimlər işə necə qəbul olunurlar? Hal-hazırda, yəni tibb müəssisəsi xidməti yerinə yetirərək İcbari Tibbi Sığorta Agentliyindən vəsait almalıdır ki, o vəsait hesabına öz işini təşkil etsin. O baxımdan mütəxəssislərə ehtiyac, tibb müəssisəsinin ehtiyacı çoxdur. Əvvəlki müddətdə, əvvəlki zamanlarda tibb müəssisəsi orada həkimin olub-olmaması o tibb müəssisəsinin maliyyələşməsində mühüm rol oynamırdı. Dövlət o maliyyələşməni təmin edirdi müəssisə üçün. Amma indi xidmətləri həyata keçirən tibb müəssisəsi müvafiq təşkilatdan, İcbari Sığorta Agentliyindən o vəsaiti alır. O vəsaiti almaq üçünsə onun həm xidməti geniş olmalıdır, həm həkimi kifayət qədər yetişmiş olmalıdır. Bir növ savadlı həkimlər uğrunda tibb müəssisələri arasında rəqabət başlayır. O rəqabət mühitində isə heç kimsə dediyimiz o yan tədbirlərə maraqlı olmur. Bir, ikinci, həmin həkimlər artıq özləri tibb müəssisəsini seçir ki, hansı tibb müəssisəsi onun üçün daha uyğun şərtləri təklif edir. Bu baxımdan yanaşmanın fəlsəfəsi çox o yanaşı halları aradan qaldırmaq üçün çox uğurluma deyilir. Siz özünüz həkimsiniz, həkimlərlə çalışırsınız. İndi yanaşma necədir? Hər bir həkim istəyir ki, Bakıda nüfuzlu bir klinikada, hətta özəl xəstəxanada çalışsın. Bu yeni işə götürmə mexanizmi necə qurulacaq ki, həmin savadlı bacarıqlı həkimlər bölgələrə, regionlara, ucqar kəndlərdə gedib işləsinlər? Burada iki model vardır. Bir model, məsələn, qonşu Türkiyədə tətbiq olunmuşdur. Hansı bölgələrdə həkim çatışmazlığı varsa, administrativ yolla bitirmiş, yəni, deməli, universitetləri bitirmiş həkimlər administrativ yolla buna zorunlu hizmət deyilir. Yəni, məcburi xidmət, belə deyək, bu tətbiq olunur. Məsələn, şərq və deməli, cənubi şərqi Anadolu bölgələrində həkim çatışmazlığı var Türkiyədə. Bu istiqamətdə tətbiq olunur. Bu, əslində, bir qədər Azərbaycan mühitində özünü doğrultmayacaq bir modeldir. İkinci model ondan ibarətdir ki, stimullaşdırıcı tədbirlər hesabına. Məsələn, həmin həkimin qalma şəraitini müvafiq təşkilat tərəfindən ödənilə bilər, məsələn, evin kirayə haqqı,
həmin həkimin maaşı digər bölgələrdən yüksək olar və digər bölgələrdən həkimlərin dəvət olunması. Məsələn, mən bunu Naxçıvanda bir səfərdə olarkən müşahidə etdik. Respublika xəstəxanasının kifayət qədər ixtisaslı mütəxəssisləri deməli, mərkəzi xəstəxanalarda 3-4 günlük əhaliyə xidmət göstərir. Təbii ki, burada da dediğim kimi o iqtisadi model öz rolunu oynayır. Yəni, bu metodlarda da tətbiq etmək olar. Amma əsas məsələ, əsas önəmli məsələ, infrastrukturla əlaqədar rayonlarda bir problem yoxdur. Çünki xəstəxanaların hətta bəziləri mərkəzi xəstəxanalardan kifayət qədər inkişaf etmiş və kifayət qədər modern xəstəxanalar qurulmuşdur. Cənab Prezidentin bu istiqamətdə atdığı addımlar, bir neçə illər bundan öncə atılmış addımlar indi nə dərəcədə çox önəmli strateji addımlar olduğu bir daha sübut olundu. İnfrastruktur problemi yoxdur. Həkimləri dediyimiz kimi stimullaşdırıcı və bürokratiya süründürməsiliyə yol vermədən tez qərarların qəbulu, yəni həkimlərin işə qəbulu ilə əlaqədar. Bu tez qərarların qəbulu yeni mütəxəssislərin o istiqamətə cəlb olunmasında çox mühüm rol oynayacaqdır. O cümlədən də kifayət qədər ixtisaslı mütəxəssislər. Yəni inzibati deyil, iqtisadi model əsaslanır. İqtisadi model daha önəmlidir və daha çəkicidir. İnzibati modellə bir il ərzində bu prosesi müəyyən qədər aradan qaldırmaq olar, 2 il ərzində aradan qaldırmaq olar. Amma bu dayanıqlı həll məsələsi deyildir. Dayanıqlı həll məsələsi daha çox iqtisadi yanaşma ilə olur. Söylədiyiniz kimi rayonlarda, xəstəxanalarda müəyyən infrastruktur qurulub, amma infrastrukturun qurulması kifayət etmir. Orada həm də mütəxəssislərin olması vacibdir. Əks halda biz müəyyən bir xəstəliklə mübarizə aparan şəxslərin sürətli şəkildə Bakıya gəlməsi və yaxud da hətta yolda belə həyatını itirməsi faktlarını aşkarlamarıq. Bu çox böyük bir problemdir. Yəni hər bir şəxs yaşadığı ərazidə yaşadığı belə deyim tip xidmət lərinə güvənməlidir. Həkimləri isə müəyyən formada söylürsünüz ki, stimullaşdıraraq biz həmin regionlara göndərə bilərik. Bugün həmin stimullaşdırıcı tədbirlər onların həmin regionlara axın etməsinə səbəb ola bilərmi? Yoxsa burada digər faktorlar da var. Çünki əhalinin böyük əksəriyyəti, iqtisadiyyatın böyük əksəriyyəti Bakıda cəmləşib. Bu səbəbdən də həmin həkimləri ora necə daşıya bilərik? Hətta söylədiyiniz o məqamları diqqətli saxlasaq. Burada biz dediyimiz kimi dövlət müəssisələrindən söhbət gedir. Özəl sektorda təbii ki, biz bunun qarşısını almağımız, yəni bizim seçdiyimiz iqtisadi modellə də uyğun deyildir. Sadəcə olaraq, stimullaşdırıcı tədbirləri həyata keçirməklə və yeni bitirmiş, universiteti yeni bitirmiş, rezidenturanı yeni bitirmiş şəxslərin xüsusən də yəni mütəxəssis kimi yetişməsi də önəmlidir. Həkimlik təkcə biz universiteti bitirdikdən sonra qarşımızda kifayət qədər maddi imkanlar açılacaq deyə bir şey yoxdur. Hər bir həkimin müəyyən bir müddət keçməlidir ki, ona əhali inansın, o kifayət qədər əldə etdikləri bilikləri praktiki cəhətdən tətbiq edərək yetişmiş bir həkim formatına çatsın. O baxımdan mərkəzi klinikalarda bu istiqamətdə yəni dediyimiz o mexanizmlərə çıxış bir qədər məhduddur. Çünki kifayət qədər oturuşmuş və kifayət qədər əhali arasında nüfuz qazanmış həkimlər vardır və yeni sistemə daxil olan həkim bu baxımdan da çətinliklər yaşayır. Ancaq bölgələrdə daha geniş imkanlar vardır. Çünki bir mütəxəssisə müraciət edən əhali sayı da kifayət qədərdir və icbari tibbi sığortada o müraciətlər hesabına da əlavə bonusların verilməsi mexanizmi vardır. Yəni ola bilər ki, mən bunu bir qədər açıq olsun deyə bizim izləyicilərə aydınlaşdırım. Məsələn, 5 həkim bir müəssisədə çalışır. Yeni bir həkim gəldikdə təbii ki, o 5 həkim əvvəlki həkimlər, yəni o kifayət qədər oturduğu bölgədə insanlar tərəfindən tanınır və ona müraciət daha çoxdur. Yeni müəssisəyə qəbul olunmuş işçi o həkimlər arasında da bir rəqabət vardır. O baxımdan bölgələrdə daha rahat fəaliyyət göstərə bilir və dediyimiz o stimullaşdırıcı tədbirləri də əlavə etdikdən sonra gənc mütəxəssislərin bölgələrdə işləməsi üçün geniş imkanlar yaranacaqdır. Və bir də dediyimiz kimi əsas məsələ bürokratik əngəllərin aradan qaldırılmasıdır. Mən sizi inandırım ki, bürokratik əngəllər aradan qalxdıqca biz qısa müddət ərzində Azərbaycan səhiyyəsinin necə inkişaf etdiyinə şahid olacağıq. Çünki mütəxəssislər də var, infrastruktur da var. Sadəcə idarə etmə təkmilləşdikdən sonra uğurları əldə edəcəyik. Bütün bunlar eyni zamanda bir tibbi sığortadan keçir. Elə dünən parlamentdə ən çox danışılan məsələlərdən biri də elə tibbi sığorta haqqında qanuna dəyişikliklərdir. Söhbət hansı yanaşmalardan gedir? Xüsusilə də icbari tibbi sığorta ilə bağlı müzakirələr aparıldı. Nələr dəyişəcək? Burada əsas məsələ nədən ibarət idi? İcbari sığortanın maliyyələşməsi bir neçə istiqamətdədir.
Birinci istiqamət icbari tibbi sığorta haqları hesabınadır. Vətəndaş bunu öz maaşından ödəyir. İkinci məsələ dövlətin dövlət büdcəsindən birbaşa maliyyələşdirməsidir icbari tibbi sığortanın. Bu hansıdır? Deməli 18 yaşa qədər uşaqlar, 23 yaşa qədər olan tələbələr, yəni birinci ali təhsil alan tələbələr, yəni ikinci ali təhsil bura aidiyyət yoxdur. Birinci ali təhsil alan tələbələr, pensiyasılar və əlilliyi olan şəxslər. Bunların icbari tibbi sığorta haqqını dövlət büdcəsindən birbaşa dövlət ödəyir. Mən bir neçə proqramda müşahidə etdim ki, belə bir fikir vardı. İcbari tibbi sığorta haqqı ödəməyən. İcbari tibbi sığorta haqqı ödəməyən vətəndaş bizdə yoxdur. İcbari tibbi sığortanın haqqını dövlət tərəfindən ödənilməsi vardır və çalışan vətəndaşlar tərəfindən öz maaşı və işverən işçi tərəfindən ödənilmiş məbləğ. Yəni burada bir qədər aydın olsun. Və üçüncü məsələ isə digər mənbələr hesabına maliyyələşmədir. Bu dövlət proqramlarının maliyyələşməsidir dövlət tərəfindən və o cümlədən də energetik içkilər, deməli alkoqollu içkilər, istər tünd alkoqollu içkilər, istər zəif alkoqollu içkilər tərəfindən aksiz dərəcələrindən həmin icbari tibbi sığorta fonduna yönəldilən vəsaitlər. Məsələn, tünd spiritli içkilərdə bu 20 qəpik civarındadır. Yüngül deməli alkoqollu içkilərdə 10 qəpik civarındadır. Bir də tütün məmulatlarından 1000 ədəd deməli qutu siqaretə görə burada müəyyən bir məbləğ ödənilir. Bu məbləğlər də kifayət qədər kiçik məbləğliklər kimi görünsə də, amma geniş baxımından baxdıqda kifayət qədər icbari tibbi sığorta fondunun vəsaitinin artmasına gətirib çıxarır. Amma burada bir məsələ var idi. İdxal, istehsal olunmuş içkilər və dediyimiz o məmulatların ödənişi olurdu icbari tibbi sığorta fonduna, amma idxal olunmuş məhsulların ödənişi yox idi. Bu dəyişiklik onu nəzərdə tuturdu. Çünki sanki bir hissə diqqətdən yayılmışdı. Burada da məqsəd nədir? Hər bir insan öz sağlamlığına zərər verdikdə, öz səhiyyə sistemini, yəni şüurlu şəkildə zərər verdikdə, səhiyyə sisteminə müəyyən yük gətirir və bunu biz çalışırıq maarifləndirmə hesabına insanlar bu vərdişlərdən uzaq dayansın. Amma onun hesabına müəyyən qədər vəsait əldə edən təşkilatlar, qurumlar isə o aksiz vergisindən həmin sağlamlıqlarını pozduqları insanların sağlamlığını bərpa etmək üçün o vəsaitdən icbari tibbi sığorta fonduna ödənişlər edir. Yəni, bunun fəlsəfəsi bundan ibarət. Bütün dünyada budur. Burada müxtəlif yanaşmalar vardır. Yol nəqliyyat hadisələrində insanların sağlamlığına vurulmuş zərəri bəzi ölkələrdə. Həmin o, tutaq ki, o hadisədə günahkarı olan şəxsin hesabına ödənilməsi və ya digər məsələlər. Yəni, biz insanların sağlamlığını pozduqca, yəni onu da qarşısını almalıq. Bir də ikinci məsələ müştərək maliyyələşmə mənbəyidir. Müştərək maliyyələşmə də odur ki, birbaşa tibb müəssisəsinə müraciət etmədən, digər yer birbaşa müraciət etdikdə vətəndaş onu əvvəl müştərək ödəyirdi vəsaiti. Bu 2023-cü ilə qədər təxirə salınmışdır. Bu da insanlarımızın pandemiyadan sonraki maddi durumuna mənfi təsir göstərməməsi baxımındandır.